Beyləqanda şəhidlərin xatirəsinə həsr olunan idman yarışı təşkil edilib. Tədbir şəhidlərin əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi və dövlət himnimizin səsləndirilməsi ilə başlayıb. Müdafiə Nazirliyi və Xocavənd rayon icra hakimiyyətinin birgə təşkil etdiyi daşqaldırma idman yarışında 80 nəfər hərbiçi öz gücünü sınayıb. Turnir 2017-ci il fevral ayının 25-də düşmən təxribatının qarşısını alarkən vətən uğrunda canlarını fəda edən kəşfiyyatçı hərbiçilərin xatirəsinə həsr olunub. Toplantıda çıxış edənlər keçirilən tədbirin gənclərdə vətənpərvərlik hislərinin artırılması və döyüş əzminin yüksəldilməsində mühüm rol oynadığını bildiriblər. Yarışımız davam edir. Ən qalib olan Azərbaycan əsgəridir. Məqsədimiz odur ki, şəffaf şəkildə yarışımız keçilsin və Azərbaycan ordusunda fizika hazırlığın təbliği daha da yüksək səviyyədə olsun. Yarışda 14 komanda iştirak edib. 6 çəki dərəcəsi üzrə keçirilən turnirin 3 gün davam edəcəyi bildirilir. Mirəl Əkbər Hüseynov, Nərim İbrahimova, Beyləqan.